Avropanın məşhur brendlərindən biri olan Spar Bakıda bir həftə ərzində 3 yerdə yeni filiallarının açılışını etdi. Dekabrda 1 yaşını qeyd edən Spar Azərbaycan növbəti dəfə 3 yeni ünvanda Ceyhun Həcibəyli küçəsində, Bakı Xanıb qəsəbəsində və Axundov parkının yanında filiallarının açılışını etdi. Компания обслуживает более 13 миллионов своих покупателей в день. Dünyanın 42 ölkəsində 12 mindən çox Spar mağazaları var. Hər gün bu marketlərə təxminən 13 milyon müştəri baş çəkir. Biz Azərbaycanda da fəaliyyət göstərməkdən çox məmnunuq. Müştərilərimizə ən yaxşı servis xidmətini və ən təzə məhsulları təqdim edirik. Spar supermarketləri müştəri məmnuniyyətinə önəm verərək, istehlakçılara daim təzə və keyfiyyətli məhsullar təqdim edir. Fərqli xidməti ilə seçilən Spar supermarketlər şəbəkəsi müştəri və personal arasında ailə mühiti yaratmağa çalışır. Marketlərdə yerli və beynəlxalq şirkətlərin məhsulları ilə yanaşı, Spar brendinin 12 kateqoriyada 300-dən çox yüksək keyfiyyətli məhsullar da təqdim edilir və bu məhsullar yalnız Spar marketlərdə satılır. Sparda gündəlik tələbat malları ilə yanaşı, geniş çeşidli təzə meyvə və tərəvəz bölməsi, məişət avadanlıqları, mətbəx ləvazimatları və digər məhsullar da satılır. Spar kulinari bölməsində isə müxtəlif şirniyyatlar, dadlı dönər, təndir çörəyi, isti yeməklər, salatlar, pizza və digər qida məhsulları əldə edə bilərsiniz.